Bəh, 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 bəh. Əsl gəlin götürüləsi evdir ya. Allah bütün subaylara toy qismət eləsin, bütün evsizlərə də ev qismət eləsin. Bax belə gözəl ev. Əzizlərim, bu gün yenə doğma məkan bizim Hövsan kəndimizdəyik. Mərkəzi yoldan 10 metr aralı məsafədə. Yəni bax çıxdın 10 metr mərkəzdəsən. 2 dənə Buta marketlərin arası, Buta Ekspreslə Buta supermarketin arasında, Buta Store-un arasında belə möhtəşəm, özü də kupçalı ev təqdim eləməyə gəlmişəm sizə. Evimizin start qiyməti 128 min manata təklif olunur. 4 otaqlıdır. Xahiş edirəm videomuzu bir dənə bəyənək zəhmət olmasa. Bu möhtəşəm evimizi sizə təqdim eləyirəm. Baxın, qarajımız da var və altda köməkçi otaqlarımız da var. Çox dərinə getmirəm, yerin Deməli baxın, hamısını görürsünüz. Tarqov daşlarla düzülüb, evin sol tərəfi boşdur. Paket kupça dövlət ipotekasına yararlıdır evimiz. Həqiqətən çox gözəl inşa olunub. Pilləkənına kimi, nə bilim, yəni bu evi tikən insan bu işin peşəkarıdır, belə deyim də sizə. Çox keyfiyyətli inşa olunub. Bax burada ayaqqabılarımızı çıxardırıq. Ya Allah deyirik. Daxil oluruq evimizə. Salam əleykum. Baxın, belə bir koridorumuz göz qabağında. Koridorun genişliyi, qardırob üçün yüngülvari yerlər də ayrılıb. Ayaqqabı qardırobu, paltar qardırobu üçün. Burada şəbəkə pəncərələrimiz bizi qarşılayır və geniş mətbəximiz var. Lazımi ölçüdə. İndi geniş anlayışı hər insanda ayrı cürdür. Əlbəttə 500 kvadrat evdən çıxan insan bura geniş bilməz. Baxın, burada bizim belə bir yataq otağımız var. Desk otaq kimi də istifadə edə bilərsiniz, iş otağı kimi də istifadə edə bilərsiniz. Hər kəsin necə yəni sərf eləyirsə, elə istifadə eləsin. Burada yerləşir bizim belə ha, belə bir otağımız. İşığımız sönüb, üzülü sayıqsız, lampiçkamız tökülüb deyəsən. Baxın belə bir gözəl geniş yataq otağımız. Burada da növbəti geniş yataq otağımız yerləşir. 3 yataq otağı, hamam tualet, zal və mətbəxdən ibarətdir. Burada bizim hamam tualetimiz yerləşir. İstipoldur. Döşəmə yer istipoldur və evimizin də yeri laminatla döşənib. Təptəzədir bax. Salafanın üstündə. Bez detal. Salafanın üstündədir evimizin. Və son olaraq bu möhtəşəm evimizin sizə zalını göstərmək istəyirəm. Ola bilər ki, Hövsanda bu proyektlə tez-tez rastlaşarsınız. Ola bilər ki, yəni çox görərsiniz bu evləri. Amma bunun yerləşmə yeri bir başqadır. Yəni siz adətən öyrəşmisiniz ki, Hövsan bağlarında görəsiniz. Yəni belə tipli evlər, kupçalı evlər. Mən sizə bu dəfə Hövsanın daha fərqli, yəni Hövsan kəndin mərkəzindən təqdim edirəm bu evimizi. Dediyim kimi, paket kupça 125 min manat, çox başımızı ağrıtmayım da. Bir dənə səhifəmizi takip eləyin zəhmət olmasa. Və bu videonu bəyənməyi unutmayaq. Zəng eləyin, əlaqə nömrəm səhifənin başlığında var. Gəlin yaxından evləri təqdim eləyim. Bu və bu kimi daha gözəl evlərimiz də satışda var. Zəng eləyin, gəlin gedim bir-bir hamısını sizə